Bu insan özünü Həzrəti Mehdi elan edib. Mən Abdullaham. The first name mentioned Mehdilərdən adı ilk zikr edilən şəxsəm. Və mən İmam Mehdi əleyhissalamın və gözlənilən yamani İmam Əhməd əl-Həsən əleyhissalamın vəsisi olaraq gəlmişəm. Xəbəriniz var ki, Azərbaycanda 2-ci Adnan Oktar hadisəsi baş verir. O da vaxtı ilə özünü Mehdi adlandırırdı. Biz deyirik ki, həmin kəs Əbu Sadiq Abdullah Haşim əleyhissalamdır. Bu zamanda Allahın yer üzündə olan xəlifəsi Əbu Sadiq Abdullah Haşim əleyhissalamdır. Bir neçə gün əvvəl bu videonu gördü. Bakının mərkəzində Həzrəti Mehdi aramızdadır, zühur etmişdir. Rəhmət, sülh və nur dini kimi plakatlarla aksiya keçirən bir qrup. Mehdi Muhammed Həsən Əfsər əleyhissalam zuhur etmişdir ey insanlar. Ey insanlar, qəd olunmuş əfqəni, çərçəşdən qəd olunan gəlmişdir. Dünyada insanlar artıq kosmik səyahətlər edir, Marsa çıxmağa hazırlaşır. Bizimkilərin hələ də məşğul olduğu şeylərə baxın. Bu mövzu mənə çox maraqlı gəldiyi üçün daha dərindən araşdırmağa başladım. Əhməd-i Sülh və Nur Aropul adlı dini təriqət. Bu qrupun lideri Abdullah Haşim Əba Əl-Sadiq Amerikadan bu təşkilatı yaradıb və özünü ikinci İmam Mehdi elan edib. İmam Əhməd əl-Həsən əleyhissalam tərəfindən bütün dünyaya göndərilmiş Ali Muhammedin qaimiyəm. Muhammed Peyğəmbər vəfatından əvvəlki gecə qoyub getdiyi vəsiyyətində mənim adımı qeyd edib. YouTube'da Mehdi zühr etmişdir. Aropul Azərbaycan adlı kanallarını tapdım. Bu insanlar orada Azərbaycan dilində ardıcıl videolar paylaşırlar. Buradan sizin hər birinizə bildiririk və çatdırırıq ki, 12-ci İmam Muhammed bin Həsən Əskəri əleyhissalam zuhur eləmişdir. 2015-ci ildə 23 yanvar cümə günü zuhur baş vermişdir. Aydın görünür ki, hər zaman qara papaq taxan bu insanların məqsədi təbliğat yaymaqdır. Videolardan da bariz şəkildə görünür ki, bu insan özünü Mehdi elan edib. Nə demək olar ki, özünüz eşitdiniz işlətdikləri ifadələri. Mənə isə maraqlı olan və ən qəribəsi odur ki, Azərbaycan mediasında bu haqda demək olar ki, bu videodan başqa heç bir xəbər yoxdur. Aksiyalar isə Bakıda 21 və 25 aprel tarixlərində olub. 8 nəfər Azərbaycan vətəndaşı saxlanılıb, 2 nəfər isə 10 sutkalıq inzibati həbs cəzası alıb. Hətta aksiya zamanı vətəndaşlar da bunlara etiraz ediblər. Bu videonu hazırlamaq üçün çox vaxt sərf etdim. Dəstəyiniz mənim üçün önəmlidir. Bəyənin və paylaşın ki, daha çox insan görsün. Fikirlərinizi aşağıda yazın. Bəyəndinizsə bəyənin, bəyənmədinizsə keçin. Hər iki halda da izlədiyiniz üçün təşəkkürlər.